Mən ərə gedirəm. Rəsm əsərinin orijinallığı məndə heç bir şübhə doğurmur. Aybazovski adətən at tükündən hazırlanmış fırçadan istifadə edirdi. Yaxşı görüm, nağıl danışma, adi tükdür də. Beləsini mən də bir yerimdən çıxarıb bunu kimi yapışdıra bilərəm. Sergey Markoviç Moskvanın ən yaxşı ekspertlərinin onluğuna daxildir. Kimdir? Rəsmə görə sənə verdiyimiz pul olan çamadan hardadır? Odur ki, PTB dağılına gətirməz ki, sən buradasan. Salam. Nə gözünü döyüb baxırsan uzundurəz. Bəlkə qapını örtəsən, pozğun xəstə. Pərvərdigara. Xoşuma gəlir. Qadım Saşa. Çox şad oldum. Sən gözəllər gözəlisən. Xeyr, xa, və parlarsan. Hələ seksuallığını demirəm. Bax, əgər kişi olsaydın, sənə 100% aşıq olardım. Bilirsən, burada nəsə var, başıma batır, deşir nəsə. Gic-gici şeylərlə bezdiriblər, ey. Bax, belə. Görürəm, burada təzə adamlar var. Özü də çox gözəldir. Mən? Tanış eləməyəcəksən. Necə qadındı. Düşər olsun. Əlin yüngüldü. Seksi oyunda qızlar, seksi. Xanım, necə kömək eləyə bilərəm? Salam, Maşa. Mən Dubrovskiyəm. Aleksandra Pavlovna, sən lezbiyansan? Biraz, hə. Ay. Ayağı sürüşkən nənə.